deyil. Və belə ötürmələr də zamanı futbolçularımız da diqqətli oynamalıdırlar. Totadze. Çox köbür oyun. Laşa Totadze'dən. Çox sərt oyun. Qırmızı vələqə. Qırmızı vələqə. Qırmızı vələqə. Yenə də Dinamo Tbilisi meydanda hazırda qalır. Artıq ardıcı 2 oyundur ki, Tbilisi komandası sərt futbola görə cəzalandırılır. Kapitan Laşa Totadze meydandan qovuldu. Ufan Abbasova qarşı çox sərt oynamışdır. Təkrarı bir daha izləyək, bəli, çox sərt oynamışdır. Açıq ayaqla topa müdaxilə etdiyi üçün qovulur. Totadze bu arada Quruli oyuna daxil olmağa hazırlaşır.